Yaşmalım, bayağı da qeyd etdim, ölkəmizdə insanların sosial durumu aşağı düşmək üzrədir. Bu bağlaşmadan sonra da insanlar kəskin yoxsullaşmağa doğru girirlər, ailələr sıxılmaz vəziyyətdə yaşayırlar. Bilirsiniz ki, ilin əvvəllərində Qazaxıstanda çox böyük ciddi fəlakətə səbəb oldu bu itiraz aksiyaları. Orada da mayı qazın artmasına görə insanlar küçələrə axışdılar. Ancaq bununla əlaqədar Azərbaycanda bəzi ziyalılar, tək-tək istimaiyyət nümayəndələri hökumətə səslənirlər ki, qiymətlərə aşağı salın. Buna baxmayaraq hökumət qiymətə aşağı salmaq istəmir. Sizcə Azərbaycan hökuməti bu baş verənlərdən bir nəticə çıxartmalı mı? Bizdə də bu etirazlar alovlanarsa gəl. Ayol, əgər bizdə də yuxarı daha qaldırılsa, mən inanmıram ki, insanlar mütləq üsyana gedərlər. Belə şeylər olmamalıdır bizim ölkəmizdə. Buna nəzarət olmalıdır və insanlar o dərəcə çatdırılsa, mən çox qorxuram. Burada Azərbaycanda üsyan olmamalıdır. Onların ki, nə? Getdilər, çağırdılar rusları, getdilər. Nə, xeyir mi verdilər? Yox. Onların məqsədi başqa şeydir. Təbii ki, xeyir vermədilər. Dövlətçilik üçün çox zərbə vurdular. Çox zərbə vurdular. O Tokayev rus təbiətlidir. Özdə Rusiyana yaşayıb. Rusiyanın KGB-si olub, nə biləmi, xaricdə səfir olub. O, Rusa qulluq eləyən adamdır. Nazarbayev də milli adamdır. Nazarbayevi aradan çıxartmaq məqsədi güdürdü bunların hamısı. Bir güllə ilə iki dovşan vurdular. Həm Turan dövləti yaradırdılar orada, Asiyada. Həm Turan dövlətinə qarşı bir ziyan verdilər bu ruslar. Həm də eyni zamanda Nazarbayevi araladılar, Tokayevə verdi. Demək, Tokayev birbaşa Rusun adamıdır və Rusiyanın, deməli, neyinəcək? Onlar özləri, xalqı özləri bilirlər onların. Onlar onu xain adlandırırlar. Qazaq xalqının düşməni adlandırırlar Tokayevi. Məndən bilirəm o uzun müddətdə geçsin. Zorla adamı orada saxlaya bilməzlər. Nə Rusiya saxlaya bilməz. O xalq da çox diribaş xalqdır. Yəqin ki, onlar öz normal nəyini qoyar. Bilirsən, ətərdə ol. Bu ölkədə yaxşı quruluş olmasa, yaxşı qayda qanun olmasa, yaradılmasa, insanların yaşaması üçün, insan gülər üzlə yaşamırsa, oğul, o ölkə dağılacaq. Nə bilirsən, polislə saxlamaq olar, nə başqa dövlətin köməyinlə saxlamaq, mümkün deyil belə şeylər. Bilirsən, bu demokratik ölkə yaradılmalıdır. Demokratik ölkənin yaranması ölkənin inkişafına səbəb olacaq. Elə bizim də bu baş verənlərdən hökumətin dərs çıxarması lazımdır mı? Bəli, bəli, mən belə hesab edirəm ki, bizimkilər də bunları anlamalıdırlar, başa düşməlidirlər. Allah eləməsin, bizdə elə şeylər olsun. Onlar, deməli, əmr veriblər, heç Allahın əsker gələndə, kimsə xaricdən gələn əsker, stoy, striliyat budur, yəni dayan, öldürəcəm deyirlər. Bunlar heç onu demədən gülləliyiblər, qırıblar. Mindən çox adam qırılır, yalanla deyirlər 140 nəfər, 149 nəfərini belə. Yalan şeydir, çox adam ölüb. Çox adamlar özlərini öldürüblər dər. Milli adamlar özlərini öldürüblər, polislər özlərini öldürüblər. Rəşid müəllim, siz bayaq qeyd etdiniz ki, bu artım qiymətlərin artmasına cavab vermir, əmək haqqı və müavinətlərin artması. Vermir, əlbəttə ki, vermir. Bilirsiniz ki, ölkədə kifayət qədər işsiz insan da var. Bəli, var, çoxdur. Bu işsiz insanlar bu artımların müqabilində nə etməlidir, qiymət artımının müqabilində? Bilirsiniz ki, işsizliklə bağlı soğuta haqqı da düzgün ödənilmir insanlar. Bəli, insanlar məşğulluq idarəsində müraciət edir, ancaq heç müraciətləri düzgün qarşılanmır. Bəlkə də il ərzində bir 3000-5000 adam işsizliyi üzrə soğuta haqqı alırmı, almırmı təxmin? Bəli, həqiqətən. Yəni, bu işsizlərin nəzərə alınıb-alınmaması necə olmalı, bu məsələlər necə tənzimlənməlidir? O, qanun olmalıdır hər şey üçün. Bilirsən, İngiltərə niyə inkişaf edib? İngiltərə ona görə inkişaf edib ki, oğul, adicə gəmidə gedirlər, ha? Gəmidə deyirlər, içimizdə ağıllı kimdir? Deyir, bu filan kəs ağıllıdır. Bunu kapitan qoyuruq, hamı da onun sözünə tabi olmalıdır. Öldürsə də qaldırsa da, əsaslandırıb deməlidir ki, bax, bu yolla geçsək, biz düz yol gedəcəyik.
Oğul, bilirsen insanlar bu vəziyyətə çox pis düşüblər. Azərbaycan acınacaqlı vəziyyətdə yaşayır bəzi insan. Bəziləri mən açıq deyirəm insanlar. Mən sizə açıq deyim ki, bu eynişliyinə sual verirlər necə yaşayırsan. Deyir, bilirsən mi ki, yuxarıdakılar, yəni pulu çox olan adamlar yaşayırlar. Orta bablar şikayət edir. Və kasıblar, mən isə həməşə şükür oxuyuram, şükür edirik, Allah şükür, nə yaxşı çörək tapdıq bir damcı. Bu insanlar oğul, belə idarə etmək düzgün deyil. Mənə elə gəlir ki, düzələcək bizim ölkəmiz deyilə belə deyil, bizim ölkəmizin. Bizcə oğul, o məmurlar karobkalara yığıb saxlamasa yaxşıdır, investisiya qoysun, o da gəlir gətsin. Manat, bir ildə bir manat pul gətməlidir oğul. Yığılığı pullarla xaricə daşıyırlar. Xaricə daşıyırlar, ondan sonra burada saxlayırlar. O nəticədə neçə illərdir 20 milyarddan yuxarı qalxmırdı. 1-27 milyarda qalxıb bizim büdcəmiz. Dollarla hesablasaq çox kiçik büdcədir. Kiçik, mənə nə büdcədir? Məsəl üçün, İsrailin 7-8 milyon əhalisi var. İsrailin 125 milyard evrodur, dollardır büdcəsi var oğul. Baxın, Almanya 60 milyon, 70 milyon əhalisi var. Almanyanın büdcəsi 1 trilyon 300 milyard evrodur. Haradan gəldi? Onlar oturuşuf dövlətdirlər. Sən niyə bax, heç görürsən mi? Almanya, bir şiir yazsınlar Almanlar. Almanya, ay Fransa, ay İngiltərə. Biz nə deyirik? Azərbaycan, Azərbaycan deyə yana yana danışırıq. Çünki bizim torpaqlar gedib həməşə. Getdikcə eləcə 5-6, bir kümə də, bir şəhər də, 5 şəhər də qalıbsa da elə deyir, Azərbaycan hələ yaşayır, qorxmayın, yaşayırıq biz də. Özümüz özümünə təşkilini veririk. Yəni tafosundan danışırıq da? Bəli, yalnız oğul, listənə tərdi, Azərbaycan çox yerinin altı da qızıl, üstü də qızıl olan bir ölkədir. Normal bir, bu ölkədə biz normal bir cəmiyyət quranmadıq.